Bu Muğam müsabakası ömrü ne kadar olacak? Yani her zaman mı olacak? 1 il mi, 3 il mi sonra devam edecek mi? Ben deyim size ki, her 2 ildən bir Muğam müsabakası keçirilir, qeyd olunur. Bak, bu il Muğam müsabakası keçirilir. Olduqca maraqlı tamaşaçılar gəlir, cəmaat gəlir. Cavan, az yaşlılar gəlir, gənclər gəlir, yaşlılar gəlir. Sevirlər muğamatı. Yəni, bu muğam layihəsi böyük bir layihə oldu. Yaşlılarımızı ruhlandırır. Məsələn, elə, bayaq belə döyüldü öz aramız gərək, düzünü deyəsən. Yaşlılar dedi, yaşayırıq indi haradasa dünyamızı dəyişəcək falan. Amma indi insan ruhlanıb. Bu muğamatımız ki, bu qədər sevilir, bu qədər bütün dünya səviyyəsini gətirilib ki, insanlarımız, xanəndələrimiz sevinirlər və yaşamaq istəyirlər. Ben sizə deyim ki, Mehriban xanım çox böyük işlər görüb sənət adamları üçün. Qarabağın kompakt diskilərini, xanəndələrini bir daha tarixləşdiribdi. Xanəndələrimizin, böyük xanəndələrimizin diskilərini çıxartmaq, onları, yaşatmaq. Onları o qızıl fondda saxlamaq, yaşatmaq özü çox böyük bir işdir. Mən valla gecə gündüz bir xanəndə kimi, yaşlı bir xanəndə kimi Doğu Xiran, Cənab Prezidentimizə, Mehriban xanıma, Allah bunları qoşa qanat kimi yaşasın. Azərbaycanın xeyrinə durmadan işləyirlər, yaşayırlar, onlara can sağlığı, arzuluyor ki, onlar yaşasın, biz de sevinək, biz de ruhlanaq və biz de onların arxasınca saldaq kimi getməyə hazırıq. Arməni, elə indi dediniz ruhlanaq, bu gənclər, bu muğam müsabiqəsindən sonra bunların sevgisi muğama nədən rəli gəlir? Sizcə bu, yəni arxamızda bizim prezidentimiz var, bizim birinci xanımız var, bizim sahibimiz var deyəmi? Yoxsa doğrudan mı istedadlı bir gənclər kimi özlərini göstərmək? Mən sizə deyim ki, bu elə belə deyil. Bu muğamı gənclər, qabaq niyə belə döyüldü, var idi, amma birisi nətərdir, bu müsabiqələrin olması bizim bir çox istedadlı gənclərimizi meydana gətirir. Ona görə də, bax, müsabiqələr 2 ildən bir müsabiqələr keçirir və cəmaat axın-axın gəlir. İnanın ki, o, demək, muğam gecələrində yer tapırlar oturmağa, bizə nə qədər insanlar gəlir. Nə qədər adamlar gəlir. Yəni, bu layihə muğamı daha yüksəklərə qaldırdı, xalqımıza sevindirdi və bu maarifpərvərlik, böyük bir maarifpərvərlik kimi tarixdə qaldı. Bu tarixdir.